Gülnara xanımla danışacağıq. Sabahınız xeyir olsun Gülnara xanım. Necəsiniz? Sabahınız xeyir. Bir daha uğurlu sabahlar, gözəl günlər nəsibiniz olsun. Elə belə gözəl səslə, belə gözəl əhval ruhiyyəyle günümüz də uğurlu olacaq. Yeri gəlmişkən Gülnara xanım, səsiniz tanış gəlir. Mənə elə gəlir ki, birinci dəfədir deyil, siz bizə zəng edirsiniz. Bizim rubrikaya. Bəli, bəli. Bəli. Onda deyirəm, elə ikinci dəfə də siz qayıt. Böyük maraqla izləyir dinləyicilərinizdən. Təşəkkür eləyirik biz sizə. Və gəlin birinci sualı səsləndirim. İlk Azərbaycan baleti hansıdır? Əfrasiyyət Bədərbəyli, Qız Qalası. Tamamilə doğrudur. İkinci sualımızı isə mən səsləndirəcəm. Ümid edirəm ki, bunun da cavabını doğru tapacaqsınız. Oğlumu axtarırdım, dostumu tapdım. Replikası hansı filmləndir? Çox məşhur film. Əhməd Hardadır. Əlbəttə ki, Əhməd Hardadır. Təbrik edirik biz sizi Gülnara xanım. Siz növbəti dəfə deyilə qalib gəldiniz. Gülnara xanım, həftə sonu gedirsiniz qəşəyin 4 nəfər sevdiklərinizlə, ailə üzvlərinizlə Azərbaycan Dövlət Akademik Musiqili Teatrına. Bax belə. 4 nəfərlik tamaşaya biletdir. Məchul Pilləkən adlı tamaşadır. Sabah gedə bilərsiniz, həftə sonunda istirahat edə bilərsiniz və əlbəttə o şərtdən ki, həftənin birinci günü yenə telesəhəri izləyəsiniz. Və elə arzuluyuruq ki, sizə günümüzdə elə səsiniz kimi gözəl keçsin. Təşəkkür edirik.